Bəli, buyurun bəy. Təqdim edin özünüzü. Salam Məlik. Salam. Salam Məlik. Salam, Hər ünvan. vaxtınız xeyir olsun. Həm bizim həm vətənlərimiz, həm bizim Azərbaycan ac və səfalətimiz yaşayan xalqımız, eləcə də bizi, biz iləyicilərimizə hamı salamlayıram. Mən Satır Rayman Dədəqorunuz kənd sakini, ehtiyatlı olan ikinci dərəcəli hərbəli Abbasov Cavaşir İmanqulu oldu. Dostlarıma və xalqıma mən bu günləri Kapital Bank haqqında birinci növbədə çatdıracağım fikirlərimi. Kapital Bank'da mənim adıma 21 dənə kart əvvəllər demişəm ki, açılıb. Biri mənim əlimdə idi hal-hazırda. 130 manatdan mənə sosial pensiya kimi 5 illik müəllim salili mən sonra da xəbər tutmuşam, aladım bunu geri qaytara bilirlər. Amma əfsus olsun ki, mən hərbəliyəm. İkinci növbədə bununla bağlı dostlar, şikayət elədim mənim fermer kartım üzə çıxdı. Fermer kartı kəndlərdə torpaq kartı deyirlər, mən də əsasən fermer kartıdır. Onu da mən internet vasitəsilə müxtəlif yollarda köçürməsinin kodlarını köçürdüm, götürdüm bu qaydada. Akaz vasitə bunlar mənim 2020-ci ilə 01-07 tarixdə mənim adıma 402 kartı icra nümayəndəsi bizim Satır Dədəqorunun kənd icra nümayəndəsi Alışlı Elaz Zaroğlunun hazırladığı saxta etibarnamə məndən xəbərsiz olaraq gedib bu birinci kartı götürdüyü kimi istifadə edirəm. İkinci də fermer kartımı 2022-ci 4-2 pullarını mənimsəyirlər. Subsidiyamı ala bilmirəm. Mənim pullarımı milyonlar desəm, millət də pulumu mənimsəndir. Hələ mənim hesabımda orada 17-18 kartı sil olaraq Kapital Satıraq Kapital Bankin müdürü adı Sakitdir. Amma özü Sakitdir deyil adı kimi. Əf ilandır. Əf ilandır mənə deyir ki, sənin adına açılmış kartların deaktiv olunan kartlar barəsində sənə məlumat əfsusla olsun ki, verə bilməyəcəm. Bu barədə yalnız baş prokurorluq, rayon prokurorluğu ona göstəriş verilməlidir. DSF-in basılı kartlar üzə çıxmalıdır. Bu qədər dostlar, mənim adıma ən aşağıda və fermer kartından 4 illik pulumu subsidiyamı mənimsəyirlər. Yəni, el arasında oğurlayırlar. İkinci növ, tapşırıqla şikayətlə budur və müraciətlərim var ki, Nazir Cabbarov yoldaş, İqtisadiyyat Naziri, gəlir Satır rayonuna deyir ki, subsidiya buradan gəldi, subsidiya oradan getdi, bütün bitkilər vaxtında karbonitlər verilir, azotlar verilir, kübrələr verilir. Əfsusən olsun yaz xalqımız, 2025-ci ilin yanvar ayına qədər, 51 manat 40 qəpiyədən deyirlər ki, torpaq sənədləri dəyişilməlidir. Niyə qədər dəyişilməlidir? 25-ə qədər vaxtı var. Əzizlər, torpaq sənədini Mikail Cabbarov əsas götürüblər, hansı vətəndaş gedir, dəyişməlidir. Onu bahanə eləyirlər, karbonit vermirlər millətə ki, taxılına versin, arpası, bu diyarpiyə versin. Vermirlər. Amma kəndlərdə bizlərin hektarların hesabına karbonit gəlir. Həmin sənədləri 51 manat ödəyib, dəyişməyən şəxsiyyətlər, vətəndaşa vermirlər ki, onu səbəb göstərir. Amma kəndlərdə istənilən bir adama 40 kilo olsun çəkisi olan karbonit, 46% keyfiyyət var, effekti var. 20 manatdan satırlar. Nətər yəni, sənə qanunu sənədi ilə sənə verilmir, amma sənədi dəyişməyə bahanə qətirlər, vermirlər. Amma pulun olsun 20 manatdan qədər, nə qədər istəyirsən alır. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev deyir ki, bu korrupsiyanı kökün baltalayacaq, heç bir kəs korrupsiyalıq edə bilməyəcək, əllərin kəsərəm, əlin uzana bilməyəcək. Və nə qədər bununla İqtisadiyyat Naziri Mikail Cabbarovun əllərini kəsə bilməyəcək Prezident İlham Əliyev. Və bu əlavə də bu boyda saat duranda haqsızlığa azım olunur vətəndaşlara qarşı. Verilmir, əzim. Sənətin dəyişilməni bahanə gətirib verilmir. İndi üçüncü növbədə çıxışında vətəndaşlarıma yenə çatdırıram ki, karamel unu Azərbaycana satılan, karamel unudur, mehriban unudur. Eləcə də şirniyyət bişirmək üçün 5 kiloluq, 2 kiloluq, 10 kiloluq balaca qalbaşdırma unlar olur. Əzizlərim, o unlardan hamımız istifadə edir, rayonlarda da kəndlərdə də. Qiymətinin fərqi olmadan. Çünki o unların tərkibində min cür xəstəliyi var.
xəstəliyə qarşı da hansı dərman onun tərkibinə qatılır, onun da adı formalindir. Yəni, o formalin dərman dərs alınır. Xarici dövlətdə olsun, uzaq yerdə qohumuna, rayon sakini, kənd sakini, dünyasını dəyişirsə, onu dəfin yerinə çatdırmaq sonra bir gün, iki gün, bir həftə gətirir, laf lazımdır. Meyit, yəni cəsəd. İyilənməməsi üçün həmin formalin dərmanla onu bədənlə, orqanına daxil edirlər. Dəfin yerdə çatdırmaq üçün, məzara qoyana qədər o qalır onun bədənində, yəni iyilənməsin. Bu növdən o dərmanla vurulur. Yalnız meyitlər üçün, yəni, amma onu ona da vururlar. Bir də indi qarşıdan mart ayı gəlir, aprel ayı gəlir. Deyirik ki, pomidorlar nə tez yetişdi. Belə, o panik pomidor deyirlər. Panik pomidorunun içərisini yarısan, azmaz göydə olsa qalır öz yerinə baxanda. Amma üstə baxsa bir yetişir. Bəli, onun tez qızarılması üçün yenə həmin meyilə sürtülmüş dostlarım, qardaşlarım formalin dərmanına fısqırdırlar. Məsələn, 2 ay yetişən pomidor, 1 ay yetişən pomidor 7-8 günə hazır. Ondan sonra məhsulunu çıxarır bazara. Məsələn, çıxarırlar, yenə alırsan, indi onun törətdiyi xəstəlik fəsadlarla danışacaq. Üzr istəyirəm ifadəmizdə, xalqımızda. Kişilərdə qoz belli əmələ gətirir, qoz belli əmələ gətirir, şəkərin təzyiqini yüksəlib qaldırır iki tərəfdə. Xanımlarda isə solsa, yumurtalıqların hamilə qalmaması gecikəndə, həmin onu gecikdirmək onu təsir edir. Yəni, solsuzluğu aparıb çıxardır. Sümüydə boşluqlar yadır, raxiddi əmələ qədər. Və yaxud yeni doğum uşaqların əksəriyyət arasında raxiddi xəstəlik. Əyrimdə əyriliyi olur. Ona yəni D vitamini bədəndə olanı məhv edir. Bəli, formalin dərmanı ümumiyyətlə yarıq fəsadda xəstəliklər az deyil. 4-cü növbədə bəylərimiz. Eşitirsiniz məndə? Bəli, bəli. Buyurun, buyurun, bəli. Satranın məşğulluğunda Satranın sakinlərinin hamısının telefonuna mesaj gəlir. Ki, gedin, məşğulluqda qeydiyyatdan keçir. Əgər işsizin əmal qeydiyyatdan keçməsiniz, əks təqdirdə keçdiyiniz əvvəlki işsizliyinizə ləğv olunacaqdır. Amma gedirsən məşğulluğa deyirlər ki, heyvan görə bilməzsən, nədə iş yoxdur. Sual çıxır ortaya ki, məşğulluğun direktorun əvəzindən deyirsən ki, niyə burada iş yoxdur? Deyir, suvarma idarəsi olsun rayon daxili, qaz idarəsi olsun, işıq idarəsi olsun. Heç bir idarələr bizə vakansiya ştatını vermirlər. Səbəbin nədir? Sivarşıq olsun, usta nə olur olsun, fəhlər olur. Vermirlər ki, biz gələn vətəndaşə iş göstərək. Məsəl üçün, ən ucuz fəhləşi qəbrəstanımıza qarılcı kimi də olsa verək. Səbəb odur ki, kontraktını götürsən, suvarma idarəsindən 3-2 götürsən, kontratı götürməsin 5 minlə 7 min manata ya 8 min manata qədərdir. 3-2 götürmək istəyirsən 8 minlə 10 min manata qədər. İdarə müdürə pul versən, sən işə götürür, hər amaşa bir texnikanı sənə həval edirlər. Yəni işlədirlər. Vermir, iş vermirlər. O şeylər var, rüşvətə qədər də məşğulluğa, vakansiya yerləri vermirlər. İdarələr. Qaldı ki, idarələriniz, abi, şunuza baxın, fəhləşi 1500-2000 manat civarına qədər dəyişir. Ruhu xəstəni bizim saxlara deməz. Əvvəl də demişəm ki, hal-hazırları işləyib. Ruhu xəstəni ana himayəsindən, ana 50 manat pul alır, özdə 280 manat pensiya alır. Amma sabah düşüb suda boğulsa, idarə müdür deyəcək ki, mənlikdir və kimliyidir. Bu şeylərə diqqət eləməyə lazım dostlar. Buna qədər çıxışım. Sağ olun, salamat qalın. Təşəkkür edirəm, bəy. Sağ olun, sağ olun.